biz düşmənin belini qırdıq, biz şanlı qələbə qazandıq, biz göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Ermənistan ordusunu məhv etmiş. Kaçaryan Sarkisyan, siz diz çöktünüz bizim babam. Siz buranı, bax bu günə saldınız. Bax mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura, öz ordumla, qalib kimi gəlmişəm. Siz isə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız.